Az TikTok, Instagram, YouTube izleyiciler. Deməli bu gün belə sual könüllü vəkazilərinə ibarət olan komanda xeyriyyə layihəsində davam elətdirir. Deməli bu gün 4 ailəni ziyarət edəcək. Bizim vasitəçimiz, ünlüləri, bizə dəstək olan qardaşımız Dəmirov Bəhruz Ümumatçıqa sahibi 4 ailə olacaq, 4 ailəni ziyarət edəcək. Allah belə qardaşlara can sağlar. Axşamınız xeyir. Deməli, bacı, eşidirsiniz yardım. Özünüzdə görünməsin, eşidirsiniz. Bu günləri bizə dəstək olan Uğur Marketin sahibi Bəhruz müəllimdir, Dəmirov Bəhruz. 4 dənə büyün ailəyə inşallah dedi ki, ziyarət elə dəstək ol. Bu gün də birinci ailə elə sizsiniz, sizə gəlmişiz Allahın köməyi. Buyur xanım, bax. Zəhmət olmasa. Yəni sizin qapınız verir. Yaxşı, gecəniz xeyirə qalsın. Allah sizə var eləsin. Halal xoşunuz olsun. Çox sağ olun. Ha, var olasın. Sağ olun.